hakimiyyət millətin gözünü belə qorxudanmasın. Susan ağızları aç, açılıb artıq. Artıq mən şəhid ailəsi olaraq sizə artıq üçün nifrətim sonsuzdur. Azərbaycan Xalq Cəbhə Partiyasının üzvü olan Şahin Hacıyev 30 sutka həbs edilib. Şahin Hacıyevin xəstə baxıma ehtiyacı olan anası qalıb baxımsız. Buna sərt şəkildə şəhid ailəsi olan qonşusu reaksiya verərək, mən bir şəhid ailəsi olaraq sizə sonsuz nifrət bəsləyirəm bundan sonra deyib və hakimiyyəti tənqid edib və bu məsələyə düzgün baxılmasını tələb edib. Mən gəlmişəm bu günləri qonşuyam, Şahin Hacıyevin qonşusuyam, anası bu halda, anası invalid, xəstə, fəlç. İflic, bax, özünüz də görəcəksiniz nə gündədir. Bu əziz gündə bayramda, ayın 17-sində, martın 17-sində Şəhin Hacıyevin evini belə gəlib polislər darmadağın eləyib hakimiyyətin əmrindən, gəlib bu qadının evindən o oğlunu götürüb, qadının da tək yeganə evladı budur. Başqa heç kim sizdə yoxdur. Neçə gündür bu qadın ağız-susuz buradadır. Biz də qonşuyuq, mən bir şəhid ailəsi olaraq hakimiyyət sağa səslənirəm. Artıq bu milləti bu qədər aşağılamağa haqqın yoxdur, bu bir. İkincisi bir yerə qalmış olsa, artıq mən şəhid ailəsi olaraq, sizə artıq üçün nifrətim sonsuzdur. Qonum qonşu bu qadını gəlib belə o polislərin elədiyi çərhayalıqdan, həyasızlıqdan, hökmündən vuraram, qıraram, ayna qalmayıb, qapı qalmayıb, qırıb gəlib xəstə qadının evindən gözü baxa-baxa, invalid qadının evindən bu qadının evindən oğluna aparır. Halanın mavi. Qadran panarını, mənim bax, niyə vermirəm? Qadın xəstədir, nə danışdığını bilmir. Qadın bax nə deyir, deyir fanarını mavi, polis ona deyir fanarını mavi. Yəni, qadını bu rəzil gündə qoyub, hakimiyyət millətin gözünü belə qorxudanmasın. Susan ağızları aç, açılıb artıq. Hər kəs danışacaq, sözünü də deyəcək. Demirsən siqnal ver, İlham Əliyev, verir siqnalı. Amma sən polislərin işə salıb, həmi belə deysən, həmi eləyə yağlıysan. Bax bu anamın halına baxın, görün nə gündədir, evi, eşiyi, biz qonşu, o günləri yıxılıb burada qalıb. Gəlmiş yalnız yıxılmışıq, götürmüşük onu buradan. Belə bir hallı qadına nə qədər acizsiz ki gör, nə qədər aciz bir hakimiyyət var. O qadını gəlib buradan evindən evladı, yeganə evladını götürürsünüz. Allah bəlanızı versin sizin hökumətkini. Bax görün nə gündədir bu qadın, oğlunu tələb edir, oğlu yoxdur, yemək də yemir, çay da içmir, onun kürrünü edir, artıq yetər, yetər artıq, bu millətə az susturun, bu millətin az canını boğazına yığın, xalqı susura bilməyəcəksiniz. Nə deysən oğlu, bax oğlunu istəyirsən, de görüm nə deysən. Hamı mahkuməli eləsin, mənim oğlumu bana çatdırsınlar, Allah hamısının tükməyində olsun. Mən təzələn nə oğul doğa bilərəm, nə qız doğa bilərəm. O doğduğum mənə oğulubdur, onu da indəlimdən alıb qaçırdılar, kəndə tutaq eləyirlər. Deyir, oğlumu şərriyiblər, oğlumu evdən oğurluyublar. Bax, qadın bu sözləri deyir. Hə. Deyir, yazıq da bilmir, bax, onun bir şərinə baxın, şəraitinə baxın. Biz nə qədər qonşu kimi kömək eləyə bilərik? Nə vaxta kimi susturacaqsınız bu milləti? Haqqın sözünü deyənləri, hamısını belə bir günə qoyacaqsınız? Demirsiniz xəbər verin, verdik xəbəri, indi siz də işinizi icra edin.